Növbəti sujetimiz Neftçalan sakininin qəribə adəti haqqında olacaq. Belə ki, rayon sakini payız-qış fəslində çayda çimməyi özünün xüsusi hobbisi hesab edir. Soyuq havalarda Kür çayında çimən rayon sakini görənləri təəccübləndirir. Neftçala rayon sakini Hüseyn Hüseynov bu soyuq günlərdə hər gün səhər tezdən Kür çayında çimməyi artıq həyat tərzinə çevirib. Maraqlısı odur ki, Hüseyn isti yay günlərində çayda çimməyə həvəs göstərmir. Nə qədər qəribə olsa da, yayda suyun temperaturunun isti olması səhətində problemlər yaratdığını deyir. Amma ilin soyuq aylarında bunun tam əksi olur. Hüseynin sözlərinə görə, soyuq suda çimən də o xəstələnmir. Hər bir insan gərək sağlam yaşamaq üçün gündə bir saat çimməlidir. Xəstələrə də o arzulayam ki, gəlsinlər, sağlam olmaq istəyirlərsə, gəlib Kürə atlansınlar. Neftçala sakininin soyuq suda Kür çayının bir tərəfindən digər tərəfinə üzərək keçməsi də görənləri təəccübləndirir. Kür çayının Neftçala rayonu ilə Bankı qəsəbəsi arasındakı 400 metr uzunluğu, 20 metrdən çox dərinliyi olan bu məsafəni istənilən hava şəraitində üzərək keçmək onun üçün heç də çətin deyil. Hüseynin ən böyük arzusu isə Xəzər dənizinə tökülən digər çayları üzərək fəth etməkdir. Su həqiqətən də insana sağlamlıq verir. Yəni insanın bədənini dərisi çox gözəl olur. Mən bir də arzum var ki, Şaxtada dekabrın 31-i Volqa çayında inşallah çimim. 38 yaşı olan Hüseyn Hüseynov peşəkarlığı sayəsində indiyədək müxtəlif su hövzələrində boğulmaq təhlükəsi ilə üz-üzə qalan 8 nəfərin həyatını da xilas edib. Eyüb Məmmədov, Vüqar Məlikov, Neftçala.